Ötən gündən ölkədə təbii yanacağa yeni qiymətlər tətbiq edilib. Belə ki, Dövlət Neft Şirkəti benzinin və dizel yanacağının pərakəndə satış qiymətinin artırılmasını təklif edib. Tarif Şurası da neftin yeni qiymətlərlə tənzimlənməsini bir sıra amillərlə izah etdi. İstehsalçıların, istehlakçıların maraqlarının uzlaşdırılması, tələb və təklifin səviyyəsi, istehsal şərtləri, beynəlxalq qiymətlər və bu qiymətlərin ölkə iqtisadiyyatına təsirləri nəzərə alınaraq 92 markalı benzinin qiyməti 90 qəpikdən 1 manat artırılmış, dizel yanacağının qiyməti isə 60 qəpikdən 80 qəpiyə artırılmışdır. Qeyd edim ki, ölkəmizdə yeni tətbiq olunan qiymətlər də əksər MDB ölkələrinə müqayisədə yeni aşağı qiymət olacaqdır. Bəs yeni qiymətlər kənd təsərrüfatı, nəqliyyat və digər sektorlara təsir göstərə bilərmi? Dizel yanacağından kənd təsərrüfatında geniş istifadə olunur. Bütün məsələlər hamısı nəzərdə tutulmuşdur və hazırda kənd təsərrüfatına verilən subsidiyaların həcminə yenidən baxılır. İctimai nəqliyyata da dizel yanacağının təsiri qaçılmazdır. Buradakı təsirin bu sahədə fəaliyyət göstərən sahibkarlıq subyektlərinə təsirin aradan qaldırılması üçün, neytrallaşdırılması üçün həmin sahibkarlıq subyektlərinə kompensasiya verilməsi nəzərdə tutulur ki, o kompensasiya mexanizmi də yanvar ayının sonuna kimi açıqlanacaqdır. Bu kompensasiyanın verilməsi özü də öz növbəsində ölkənin sosial qrup əhalisinin mənafiyinə xidmət etmiş olacaqdır. Çünki bu kompensasiya verilməsi ictimai nəqliyyatda tarif artının qarşısını almış olacaqdır. SOKAR'ın müraciətində benzinin və dizel yanacağının pərakəndə satış qiymətinin artırılması, həmin məhsulların keyfiyyətinin yüksək avro standartlara çatdırılması, ekoloji mühitin yaxşılaşdırılması, neft emalı sənayesində yenidən qurma və modernləşdirmə işlərinin davam etdirilməsi ilə əsaslandırılıb. Qeyd edək ki, təbii yanacağın növbəti illərədək avro 5 standartlarına tam uyğunlaşdırılması nəzərdə tutulur.